Xətai rayon polis idarəsinin əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat tədbiri nəticəsində küllü miqdarda narkotik vasitə dövriyyədən çıxarılıb. Bu barədə reporta Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Narkotiklərin qanunsuz dövriyyəsində şübhəli bilinən Abşeron rayon sakini Zahir Zeynalov və Biləsuvar rayon sakini Səbuhi Hüseynov saxlanılıblar. Zahir dostum olan Zahir götürüldü. İran, xalaoğlu ləqəbli İran vətəndaşından. Mən sadəcə onun şoför olmuşam, Zahirin. Deyib sürüb, bura sürmüşəm, ara sürüb, bura sürmüşəm, ara. Entekardan maşın götürüb sürmüşük. İranlı narkotik vasitəsi göndərirdi. Bilirdim ki, narkotiklə məşğuldur. Mənə də 500 manat pul verir. Faktlarla bağlı cinayət işi başlanılıb, istintaq və əməliyyat axtarış tədbirləri davam etdirilir.